Ermənistan silahlı qüvvələrinin başqərargahı baş nazir Nikol Paşinyan və hökumətin istifasını tələb edir. Azsabaq.com xəbər verir ki, başqərargah Paşinyan və hökumətin dərhal istifasını tələb edən bir açıqlama yayıb. Ermənistan Respublikası silahlı qüvvələrinin başqərargahı silahlı qüvvələrin başqərargah rəisinin birinci müavininin əsaslı səbəblərdən milli maraqlar nəzərə alınmadan, yalnız şəxsi və emosionallığa əsaslanan İddialarla vəzifəsindən azad edilməsinə qəti etirazını bildirir. Ermənistan silahlı qüvvələri uzun müddətdir mövcud hakimiyyət tərəfindən silahlı qüvvələri nifuzdan salmağa yönəlmiş hücumlara səbirlə dözürlər, lakin hər şeyin öz həddi var. Ermənistanın baş naziri və hökuməti böhran və erməni xalqı üçün tələ yüklü vəziyyətdə kifayət qədər doğru qərar qəbul edə bilmirlər. Mövcud vəziyyətlə əlaqədar olaraq Ermənistan silahlı qüvvələri baş nazirinin və Ermənistan Respublikası hökumətinin istifasını tələb edir. Bəyanatı aşağıdakı şəxslər imzalayıb: Silahlı qüvvələrin baş qərargah rəisi, general-polkovnik Onik Viktoroviç Gasparyan, Silahlı qüvvələrin baş qərargah rəisinin birinci müavini, general-leytenant Tiran Xaçatryan, Silahlı qüvvələrin baş qərargahının rəis müavini, general-leytenant Stepan Qalstyan. Silahlı qüvvələrin baş qərargahının əməliyyat baş idarəsinin rəisi, Silahlı qüvvələrin baş qərargah rəisinin müavini, general leytinan Karen Andranikovits Abrahamyan, birgə qüvvələr qrupunun komandanı, general leytinan Tigran Janibekovits Parvanyan, baş qərargahın şəxsi idarəetmə baş idarəsinin rəisi, general-major Albert Razmikovits Bagdasaryan, Silahlı qüvvələrin raket qüvvələri və topçu idarəsinin rəisi, general-major Armen Samsonovich Arutyunyan, hava hücumundan müdafiə qüvvələrinin rəisi, general-major Armen Grishayevich Vardanyan, silahlı qüvvələrin mühəndis qoşunlarının rəisi, general-major Ishkhan Zorayevich Matevosyan, maddi-texniki təminat rəhbəri, general-major Romik Pogosovich Margaryan, silahlı qüvvələrin baş gələcək rəisinin köməkçisi, general-major Komitas Razmikovich Muradian Silahlı qüvvələrin mənəvi və psixoloji dəstək idarəsinin rəisi polkovnik Artur Arisovic Pogosyan, Silahlı qüvvələrin baş qərargahının inzibati və təşkilati şöbəsinin rəisi polkovnik Suren Alesayevich Arutyunyan, Aviasiya baş müdiri polkovnik Gagik Alibekovic Aslanyan, Silahlı qüvvələrin hərbi tibbi müdirliyinin rəisi tibbi xidmət polkovniki Sahak Ohanyan və sairələr.